Apryl 27-də Ağcabədi rayon Gənclər və İdman İdarəsinin və Yeni Azərbaycan Partiyası Ağcabədi rayon təşkilatının birgə təşkilatçılığı ilə Üzeyir Hacıbəy il adına Qarabağ Muğam mərkəzində Ula öndər Heydər Əliyevin anadan olmasının 150 illik yubileyinə həsr olunmuş intellektual oyun üzrə rayon müsabiqəsi keçirilib. Müsabiqədə Yeni Azərbaycan Partiyası Ağcabədi rayon təşkilatının sədri Rövşən Əhmədov, rayon icra hakimiyyətinin əməkdaşı Sərraf Nağıyev, rayon gənclər və idman idarəsinin rəis müavini Eldənizqəmbərov və başqaları iştirak edib. Öncə ulu öndər Heydər Əliyevin və vətənimizin azadlığı uğrunda canından keçən şəhidlərimizin əziz xatirəsi 1 dəqiqalıq sükutla yad olunub. Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Açılış mərasimində Yeni Azərbaycan Partiyası Ağcaqədə rayon təşkilatının sədri Rövşən Əhmədov çıxış edərək ulu öndərimiz Heydər Əliyevin keçdiyi böyük, mənalı və şərəfli həyat yolundan ətraflı bəhs edib. Sonra rayon gənclər və idman idarəsinin rəis müavini Eldənizqəmbərov intellektual oyun üzrə rayon On müsabiqəsinin keçirilməsi qaydaları ilə bağlı iştirakçıları ətraflı şəkildə məlumatlandırıb. Daha sonra müsabiqəyə start verilib. Müsabiqədə hər komandada 5 əsas, 2 ehtiyat oyunçu olmaqla 16 komanda atılmış küp əsasında 4 qrupa bölünərək mübarizə aparıb. Qruplarda birinci yeri tutmuş komandalar arasında final oyunu keçirilib. Gərgin və maraqlı intellekt savaşı ilə keçən müsabiqənin yekun nəticələrinə əsasən Şirin Hüseynov adını Ağcaqəbədə şəhər 2 saylı tam orta məktəbinin komandası birinci yerə, Məmməd Əsədov adına şəhər 5-ci sənəli tam orta məktəbin komandası 2-ci yerə, Ağcabədi rayon Hacibədəli və Rəncbərlər kənd tam orta məktəbinin komandaları isə 3-cü yerə layiq görülüb. Qalib gəlmiş komandalara təşkilatçılar tərəfindən diplom və medallar təqdim olunacaq.